Kürdəmirdə qətl hadisəsi törədilib. Reportun Yuxarı Şirvan bürosu xəbər verir ki, hadisə Xırdapay kəndində qeydə alınıb. Kənd sakini 61 yaşlı Şəmiyev Məzahir Heybət oğlu aralarında yaranan ailə münaqişəsi zəminində oğlu 35 yaşlı Şəmiyev Elcəni ov tüfəngi ilə vuraraq öldürüb. Hadisə yerinə Kürdəmir rayonunun hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, qətlə yetirilən Elcan Şəmiyev əvvəllər məhkumluq həyatı yaşayıb.